Azərbaycan və Türkiyə arasında kənd təsərrüfatı sahəsində əməkdaşlıq haqqında niyyət bəyannaməsi imzalanıb. Bəyannamədə Türkiyədə aqrar sahədə istifadə olunan müasir texnologiyaların Azərbaycanda tətbiqi imkanlarının araşdırılması və yerli mütəxəssislərə təlimin keçirilməsi istiqamətində əməkdaşlıqla bağlı maddələr yer alıb. Bu məqsədlə birgə işçi qrupunun yaradılması və fəaliyyət planının işlənib hazırlanması nəzərdə tutulur. Kənd təsərrüfatı naziri İnam Kərimov bildirib ki, Azərbaycan Türkiyənin aqrar sahədə müasir texnologiyaların tətbiqinə dair təcrübəsindən yararlanmaqda maraqlıdır. Və biz necə ki torpaqlarımızın azad edilməsində Türkiyənin dəstəyini hiss etmişik və hesab edirik ki, torpaqların inkişaf etdirilməsində, torpaqların bu ərazilərin bərpa edilməsində və xüsusilə də bu sahədə də kənd təsərrüfatının inkişaf etdirilməsində Türkiyə-Azərbaycan işbirliyi, Türkiyə-Azərbaycan əməkdaşlığı vacibdir. Və təsadüfi deyil ki, biz bu səfər çərçivəsində Cənab Prezidentin tapşırığı ilə sizinlə birlikdə sabahları Zəngilan, Cəbrayıl və Füzuli rayonlarına səfər edəcəyik və bizim dostluğumuzun, qardaşlığımızın simvol olaraq biz sizinlə birlikdə Zəngilanda qardaşlıq bağının salınmasında birlikdə iştirak edəcəyik. Türkiyənin kənd təsərrüfatı və meşə naziri Bekir Pakdemirli də bildirib ki, ölkəsi iqtisadiyyatın digər sahələrində olduğu kimi, aqrar sahədə də Azərbaycanla əməkdaşlıq niyyətindədir.